Nardaran kəndinin toyları onun üçün muğam təhsili oldu. Bu kəndin toylarının muğam sevərlərinin məclislərinə Seyid Şuşinski, Zülfiyadı Gözəlov, Xan Şuşinski, Yaqub Məmmədov, Hacı Baba Hüseynov kimi dahi muğam ustaları olardı. Elə o toylar da onu bir sənətkar kimi yetişdirməkdə idi. Bu kəs hamımızın çox yaxşı tanıdığı gözəl səsli müğənni Respublikamızın xalq artisti Məmməd Bağır Bağırzadə idi. Görüşdük. Gəzdik hər iki kimi Nabranda, Bulağa falan beş məkan gəzdik və oturanda nəsə qəfildən birdən qayıtdı ki, mən elə gəlir, mən bu ildən çıxmaram, elə bu il gedəcəm mən. Baxışarı da mən də dedi ki, şey, belə şey danışma, yaxşı deyir. Dedi, yox, ürəyimə damır. Mənə ölümdən danışırdı ki, baxışarı, mən çox qalmayacağım. Sonra yenə başladın, deyirəm mənə, dedi, yox, valla düz deyirəm. Canım bəlkə ağır, mən hiç kalmayacağım. Dur gedi həkimə, yox, gedərəm həkimə. Elə bir dərd deyər mənə ki, dərmanım da tapılmaz. Ya iki gün orada qaldılar, gəzdik, dolandıq. Bunlar maşını xodlayıb gedəndə, nəsə elə bir ürəyimə dandı ki, get bir də görüş. Maşını sürdüm, getdim, yolda saxladım, təzədən bir də görüşdüm onlarla. Son vaxtlar hər şeyinə halallaşırdı, sağollaşırdı. Yəni ki, gələn ilə qalmayacağım, bu hələ də oldu. O tez, lap tez məşhurlaşdı. Ona bu şöhrəti gətirən nə idi? Əlbəttə ki, çalışqanlığı, səhnə mədəniyyəti və səhnəyə məbəd kimi yanaşması. Bir də bal kimi şip-şirin səsi. Çox yollar getmişik rayonlara, çox vaxtda bir yerdə həm elə mənim maşınımla gedərdik. Yolda görərdik ki, qəfəsdə turaş satarlar, qəfəsdə nə bilim, bülbül satarlar. Alardı onu, pulunu verib açıb havaya buraxardı ki, deyirdi Rəhman, o da yaşamalıdır, o da yaşamalıdır. Ömründə bir yaşıl yarpağı budağından qırmamışdı Məmməd Bağır ki, o da canlıdır, deyir. Bizdə bir belə Urustan sözümdə tradisiya vardı da, bağın açılışı, bağın bağlanması. Ad günlərini 3 gün, 4 gün keçirdik Məmməd Bağırına, bir gün dostlarına, bir gün bizinə, bir gün ailəsinə. Belə gəldik, dənizlə də sağollaşdı. Biz neçə ildir dəniz ırağına gedirdik, sentyabrın 4-ü idi ya 5-i idi, 2005-ci il. Hər il o vaxt gedib dənizdən sağollaşırdı da. Hətta ilan da gördü, Nərdaranda, dəniz ırağında. Qaçdı ki, ay baxışa, neçə idi biz buraya gəldik, burada ilan yox idi. Su ilanı kimisə dənizli kimi də qışqırdı, o da ilan. Bu da qoxdu, 80-də çıxdı dəniz ırağından. Nə dedi o? İlan dedi. Yaxınlaşdım, deyim, ilan gördünüz burada, deyirəm, bir də ayağımın altında ilan keçdi. Deyirəm, su ilandı. Deyib, ah, belə şey olmamışdı. Axı ilandı deyir, Nərdaranı gəlir çıxdı. Ola bu cür söhbətlər dənizlə sağollaşdı. Görürəm, bir alayı cürə sağollaşır. Belə bilirsən, hələ bir ki, axırıncı dəfə bu dənizi gəlib sağollaşdı. Nə yaxşı ki, o nəvələrinin sevincini yaşaya bildi. Bu gül balaların tellərinə əl çəkə bildi. Sevinclə nəvələrini mahnılarında vəsf etdi. Çox ağır itki onun üçün olmuşdu. Həyat yoldaşı rəhmətə getmişdi. Həmişə kövrəlirdi. Xüsusilə bir neçə mahnılar vardı, ona qulaq asanda ağlayırdı lap, bizi də kövrəldirdi. Təxminən bir ay, vəfatından bir ay öncə o Azərbaycan futbolunun problemləri haqqında soruşurdu. Nə vaxt biz o Del Piero'ların səviyyəsinə qalxa biləcək futbolçular yetişdirə biləcəyimizi böyük maraqla soruşurdu. Azərbaycan komandasının futbolundan hər bir uğuruna uşaq kimi sevinirdi. Və çox təəssüf edirəm ki, o indi inkişafda olan idmanımızın bugünü görə bilmədi. Həmişə mən maşınla səfərə çıxanda deyirdi ki, müğayyət ol, yolda möhkəm sürmə. Və biz onunla bir neçə yerə, rayonlara da getmişik bir yerdə. Heç 100-dən yuxarı maşın sürməzdi. Yəni, ehtiyatlı adam idi. O axırıncı kasedi vardı, Əliyağı Vahidin sözlərinə kasedi yazdı. Onu daha güclə yazdı. Ha, onu dedi ki, yazdı, qutardı, qulaq astı, xoşumuza gəldi. Dedi, yox, baxışarı, bu axırıncı kasetim oldu, yazmağım. Daha mən bundan sonra bu cür oxuya bilmərəm. Daha canım ağrıyır. O kaseti da axırda kaset alanlar gəlmişdilər ki, bundan alsınlar. Neyse, söhbətləri tutmadı. Dedi, yox ki, mən bunu heç vermirəm heç kimə. Getirdi, verdi Rahim Balaya. Bu kaseti ki, Rahim Bala, bu kaseti mən sənə bağışlayıram. Mən həyatda olmasam, bu kaseti qulağa sas. Qəm çəkmə ey könül, yenə canan sevir səni. Dərdindən öldüyün gül xəndan sevir səni. Qəm çəkmə ey könül, yenə canan sevir səni. Dərdindən öldüyün gül xəndan sevir səni. Zalım fələk
musiqi oxuyur, həm də yaradırdı. Oynaq şux mahnılar onun repertuarının qayəsi idi. O qəmli notlara toxunanda belə gözlərində bir işıq, səsində şuxluq hiss olunurdu. O acının özünü belə tamaşaçısına şirin çatdırmağı bacarırdı. Bəlkə də canından artıq sevdiyi ailəsindən, yaxın dostlarından başqa heç kim bilmirdi ki, o hansı acıları, ağrıları öz daxilində, həyatında yaşayır. Mən adətən ona 12 işləmiş zəng vurardım ki, o vaxtlarda o yuxudan durur. Zəng vurdum, gördüm çox təngi nəfəzdir. Dedi Rahim, mən səhərə qədər vəziyyətim pis olub, qaytarmışam. Bəs, gəl. Mən dedim, axı, səhərə qədər belə olmuşsan, bizə niyə demirsən? Gözləyirsən, biz zəng vuraq sənə. Demək, axşam, yenə deyirəm, toyda idi. Deməli, səhv eləmirəmsə, ayın 27-si idi, sentyabrın. Gəldi ki, yenə deyəsən, balıqdan mən zəhərlənmişəm. Mənə düşmür bu balığı yemək. 2002-ci ildə də belə bir vəziyyət yarandığında balıq yiyəndən sonra başlayırdı, mərə balığını yiyəndən sonra başlayırdı üzdən qalq qaytarmağa. Oktyabr 15-i idi, mənim iş günüm idi. Zəng vurdum, soruşdum, nə var, nə yox. Gördüm, Rahim getirdi telefonu. Dedim, Rahim balığı, necəsən? Deyir, əmək yaxşıyam. Papa nə edir? Belə də uzanıb, belə, biraz halı yoxdur. Dedim, gəlirəm. Gəldim, görüşdük, öpüşdük. Gördüm, biraz rəngi değişib, belə saraltılar var bu qırağlarında, bu burnunun qırağında zaten. Dedim, Mehmet var, neysə, yaxşı döy vəziyyətin, dur gedək həkimə. Rahim də buradadır, bir yerdə gedək bir 5 nömrəli xəstəxanaya, bir aparatizada salaq səni görək, nə var, nə yox. Neysə, qorxurdu, getmirdi. Axır bir tənə bunu dilə getirdik, apardık, saldık aparata. Neyse, Tahir doktor baktır ona. Mədə bağırsağa baxırdı o, Tahir doktor ikinci mərtəbədə. Hə, dedi bizi ki, biz qalxın yuxarı, qoy Surxay profesor baxsın ona. Neyse, vəziyyəti yaxşıdır. Elə şikayət edirdi ki, ağrıyıram, özümdə döyürəm. Sonra günlərin birində Rahim zəng vurdu mənə ki, bəs əmi papanı apardıq balnisiyaya. Vəziyyəti yaxşı deyil. Onun ağır vəziyyətdə mərkəz klinikanın reanimasiya şöbəsinə yerləşdirilməsi haqqında xəbəri işitdim. Həmin ildə 2005-ci ilin iyun ayında mən atamı itirmişdim. Yəni, mənim atam 3 dəfə infarkt keçirtmişdi və çox qəribədir ki, içimdə bir arxainlik, əminlik var idi ki, mütləq bu vəziyyətdən çıxacaq, amma dördüncü dəfə infarkt keçirdəndə mənim içim qırıldı, içim burxuldu. Yəni, mən bildim ki, hər şey səmərəsizdir və çox qəribədir. Məmməd Bağır Bağırzadə reanimasiya şöbəsinə yerləşdirilib ağır vəziyyətdə. Bu xəbəri eşidəndə həmin hissi mən yenidən yaşadım. Xəstələndən sonra biz bunu apardıq baxış aləmi ilə xəstəxanaya. Ki, analizlər verək, aparata girsin, görək ki, bu nədir, nədəndir, soyuq deymədəndir, nədəndir. Orada bizə dedilər ki, Məhməd Bağır müəllimdə mexaniki dilində sarılıq var üzündə. Bu, ötük səsi çıxmalıdır. Artıq ötük səsində olan çöküntülər, daşlar gəlib kanalda dayanıb. İndi tibb elminə aid olan sözlər idi, biz indi onlardan biraz dəqiq bilmirik. Dedik, çarəsi nədir? Dedilər ki, bunu dədə-baba üsulu ilə ötük səsi çıxmalıdır, kanal təmizlənməlidir. Və ömrü boyu da buna insulin vurulmalıdır, şəkər xəstəsi olacaq. Bu eşitdi bunu, dedi, yox, heç nə yoxdur. Qorxdu neysə hələ bir, gedək evə. Çox dedi, gördü, yox, bacarmırıq. Gəldik evə, hələ o gəlməklə 15-i düşdü pastilə. Yorğan düşəyə. 1950-ci ildə doğulan Məhməd Bağır Bağırzadənin 70-ci illərdə musiqi dünyasına gəlişi el şənliklərindən səhnəyə yol açdı. Sənətkar el məhəbbətini, sədaqətini təmənnasız, bəzək-cüzəsiz qazanmağa başladı. Bu da onun ən böyük mükafatı idi. Sürətlə gələn şöhrət.
güzel bakışında beni heyran eledin sen. Bilince gülüşle yüreğim kan eledin sen. Mehmet Bahar Bağırzade Azerbaycan musikisinde ve demeli şerq musikisinin bir parçası da Azerbaycan musikisi, şerq musikisinde bir inqilab etdi. Mehmet Bahar Bağırzadənin etdiyi kəşflər, gətirdiyi yeniliklər, tapıntılar imkan verir bizə ki, biz bunu yalnız və yalnız inqilab adlandıraq. Mənim məsələn ağlıma gəlməzdi ki, sağlam ömründə içməyən, çəkməyən, bir yanında sigara çəkəndə təsir elərdi ona, ərki çatsaydı deyərdi ki, ya oğlumsan, ya qardaşımsan, onu başqa yerdə çək, məni tutur. Bu cür adam belə bir hala gəldi, düşdü. 21-i gecə Rahim balı mənə zəngləşdi ki, əmi, 22-si səhər 5 nömrəli xəstəxananın qabağında gözlə, mən papanı getirib gəlirəm. Dedim, mən gözləyirəm. Hələ oldu, gəldim 22-si səhər, oktyabrın 22-si. Gözlərim, gördüm, yox, bunlar neysə yuvanırlar. Gördüm, Rahim zəng vurdu ki, əmi, biz getirə bilmirik. Gələsən, bəlkə bir tənə əlbəli veririk, bunu aparaq. Gəldim, içəri girəndə kövrəldim. Gördüm, daha çox ağırlaşıb, əl-ayağı zadı şişmişdi. Üz gözündə sarılıq var idi. Mən hiss elədim ki, bunda zəhərlənmə gedir. Ancaq deyidi, yoxsa o deyilmədi. Bir çətinliklə bunu qaldırdıq ayağa, giyindirdik. Mindik çətinliklə maşına, gəldik xəstəxanaya. Qorxa-qorxa dedim ki, atam həkim deyir ki, əməliyyat olunmalısan filan. Qeytdi, abi, məndə nə var həkim deyib, şey deyib. Soğuq deyibdi, düzələcək, kesib gedəcək, indi gedərəm. Demir, mənə ötküsəmdə daş var, yuduzduraram, mən ötküsəmdə düzələr. Demək olar ki, axırıncı günlər, neçə gün yatıbsa orada olmuşuq yanında. Vallahi nə bilim, indi də mənim üçün xatırlamaq çox ağırdı həmin anları. Axır dəqiqəyə qədər mən ümid edirdim ki, sağalar durar ayağa. Mən onu doktora dedim ki, doktor, buna birdən bir söz demədən neyse xəstəliyiz adı. Bəs bizə yavaşca deyinəm, qırağdı ki, nədir bunun dərdi, biz bilək. Baxandan sonra ki, Rahim onu içəridə, aparatda giyindirən ilə kimi, Surxay doktoru çəkdim qırağa, dedi, baxşəli vəziyyəti çox pistir, çətinləşib. Bunun vaxtına az qalıb deyəndə, bir soğuk tər gəldi mənə, necə az qalıb. Bu səsin işığına yüzlərlə, minlərlə pərəstişkar yığışardı. 30 ildən çox bir müddətdə səhnədə olmasına baxmayaraq, bu məhəbbət öz məcrasını dəyişmədi. Zaman və zəmanı adamı olan Məmməd Bağır Bağırzadə günün və zamanın nəbzini tutmağı hər zaman bacardı. Kəmənin nazı gəlin, incə gəlində kəmək, baharın ölçüsüdür və zəylin əlbəsilər. Yurduğuza yaz gəlir, kız barışsın küsənlər, taləsizə yar olsun, sevilənlər, sevənlər. 2-3 həkim profesorlar almadı boynuna, çəkmədilər. Aparatlara salındı mərkəzi klinikdə. Biri dedi ki, mən ona qədər istəyirəm ki, mən ona yaxın düşə bilmərəm. Ay doktor, xahiş edirik. Belə istəyirsənsə, əgər bunu əməliyyat elə də, bu belə olmaz axı. Ha, dedi, yox. Sən demə onlar görürmüşlər ki, artıq onlar neçə dəfə belə bir xəstələrlə üz-üzə qalıblar. Ha, onu bir-iki adam tapdıq, razı saldıq. İndi o süni hava verən ki var, narkoz deyilən hala. O narkoz verən gəlmir yaxın. Mənə dedi ki, biraz belə böyük düşməsin sözüm. Dedi ki, nə danışırsınız, o xalq artistidir, o xalqın nəzərində olan bir adamdır. Ona mən hava verəcəyəm, süni tənəffüs verəcəyəm. O mənim, görürəm ki, onun vəziyyəti yaxşı deyil. Atam da təngi nəfəs idi, belə nəfəs ala bilmirdi, belə-belə eləyirdi. O gözəllikləri, təbiəti, dənizi, dağları, çayları çox sevirdi. O Azərbaycanın qarış-qarış gəzirdi. O dünyanı gəzirdi ki, öz dünyasına qovuşsun. Dedim, biz doktor, biz sizin yanınızı gəlmiş, dedi, yox, mən eləməyəcəm onu. Məndə o aparatda yoxdur. Bəlkə aparım mərkəzi klinikaya, orada güclü aparatda var. Onun gücünə bir 10 gün qalır. 10 gün qalır. Bu boyun qaçırdı, apardı qoru klinikaya.
Hala aynı girmişse de onu əməliyyat elədik. Birinci əməliyyat oldu. Bütün xəstələri əməliyyat elədiyən zaman ərizə yazırlar, yaxınları və yaxud özü. Amma məndə ayrı üzr yazıldı. Ki ölsə heç kimdən şey eləmin. Mən orada ayıldım ki, artıq iş çətindir. Və bayra çıxdım. Bir anlıq hələ bildim ki, dünyada tək qalmışam. 23-ü Rahim girdi, çıxdı yanına, hələ gözünü açmamışdı. Mən girəndə balaca gözünü açdı, biraz üzünü belə vurdum, yüngül var belə ki, ayırsın. Ayılan kimi məni gördü, kövrəldik ikisimiz də. Öptüm, qucaqladım ki, dedim, hər şey yaxşı olacaq, narahat olma. Hə, daha çox qoymadılar yanında, reanimasiyada idi. Çıxdım bayra, Rahim yaxınlaşdı mənə ki, əmin ol, dedim, papa gözlərini açdı. İnan ki, sevincdən hamımız kövrəldik, onlar da kövrəldik ki, şükür Allah'a papa gözlərini açdı. Bir həkim var idi, Eduard Galperin İzrailoviç. O İzraildə idi, biz onunla əlaqə saxladıq. Hətta elə danışmışdıq ki, atamı göndərirdik ora. O dedi ki, bir dənə mənə onun rezultatlarını verin, faksla. Biz faksla onun rezultatları yollayanda həmin həkimin otağından. O dedi ki, siz görün onu aparatdan ayırıb, süni nəfəsdən ayıra biləcəksiniz ki, ya, heç olmasa ambulansa qədər, ambulansdakı maşına oturana qədər o aparatlar ona qoşulsun ki, biz onu təyyarəyə yetişdirək. Heç bir doktor onun boynuna çəkmədi. 24-ü bəlkə mənlə bir yarım saati kimi danışdı. Mən ona köhnə vaxtlardan suallar verdim ki, filan yerdə idi, filan tədbirdə idi, filan toyda idi. Gördüm, yox, ağlı başındadır. Hər şeyi dəqiq danışır. Yaxşıdır, yaddaşı vardı onun. Məsələn, 20 il bundan qabaq kimin toyunda olub, onu dəqiq deyirdi. Toyyesin adını da deyirdi, beyin adını da deyirdi. Yaxşı, güclü yaddaşı vardı. Ha, belə 24-ü yaxşı idi. 25-i biraz da başladı pisləşməyə. 26-sı Nuru professor vardı orada. Bir də əməliyyat oldu, ikinci əməliyyat oldu. Ondan sonra daha gördü, yaxşıya doğru getmir, daha zəhərlənmə güclənir. Bütün orqanları körləndi. Elə bir vəziyyət alındı ki, artıq Məmməd Bağır'a qan lazımdır. Artıq, çünki qan çatmırdı. Biz də biz dostlar hamısı cəmləşmişik mərkəzi klinikanın bir koridorunda. Hə, qan vermək lazım gələndə mən... Əgər tamaşaçı nə qədər mənim səmimiyyətimə inansa, mən belə bir söz deyərəm. Mən də qan verdim. Amma orada qanımı yox. Canımı verməyə, canımın yarısını verməyə hazır idim ki, Məmməd Bağır, Bağırzadə yaşasın. Gün ərzində mən ona plazma qanlar deyilir. Onlar biraz çox çətin tapılırdı o vaxtlar. İndi səhvim mənimsə çox alıb. Mən bir adam var idi, o gündə onu 4-5 rez plazma qan gətirirdi. Qan iki sürətdə zəhərlənirdi. Məmməd Bağır Bağırzadə bir neçə gün mərkəzi klinikada koma vəziyyətində qalmışdı. Bütün insanlar hamısı gəlib onu ziyarət etməyə gəlirdilər. Yox, təbii ki, onu hər kəsi buraxmazdılar bu xəstənin yanına, koma vəziyyətində olan insanın yanına buraxmazdılar. Amma mən o qədər də, necə deyim belə, səmimi olaraq buna etiraf edim ki, o qədər də hörmətsiz deyildim ki, mən onun yanına girməyə biləm. Yəni, kimsə mənə icazə verməsin ki, Məmməd Bağır Bağırzadənin yanına girəm. Amma mən buna təkid etmədim. Mən bunu özüm istəmədim. Çünki Məmməd Bağır mənim gözümün qabağında şux cüssəli bir insan olmuşdu. Çöhrəsindən nur yağan bir insan olmuşdu. Yanaqları qırmızı görmüşdüm həyatım boyu mən onun. Üzü gülər görmüşdüm. Amma mən onu gedib əgər ziyarət etsəydim ki, o koma vəziyyətində, bəlkə də ömrü boyu mən onu özümə bağışlamazdım ki, Məmməd Bağır Bağırzadəni mən o vəziyyətdə görəm. Gecə 5-in yarısı idi, mobil telefonla içərdən həkim əlaqə saxladı mənə. Dedi ki, Rahim oğlum, bir dənə gir yanına, görüş atandan day, sonra girmə. Dedim, niyə? Dedi ki, siz onu incidirsiniz. O artıq bütün sıraların çıxıb orqanları qalıb beyni ilə ürəyi, zəhərlənmə iti surətdə gedir. Bu, mədaltı vəzinin ki, şax damarı üstündə olmağına görə, bu həkimlərin dediyinə görə, bu qanda zəhərlənmə iti surətdə gedir və biz artıq ona plazma qan, sonra təmiz qan çatdıra bilmirdik vurmağa. Həqiqətən çox sürətlə gedirdi və
Və böyrəkləri imtina eləmişdi, sıradan çıxmışdı. Dedilər ki, bir aparat var, onu qoşursan ona, o da Amerikadadır belə hələ. Neysə, onu da əlavə elədik, onu da qoşdu. Xeyri olmadı. 29-u, 30-u komaya düşdü. 30-u gecə 11-ə işləmiş idi ki, daha dünyasını dəyişdi. Neysə, durduk, getirdik, gəldik onu meçidə. Türkiyədəki Amerikan xəstəxanası ilə sonra bir çox xəstəxanalarla mən telefon danışıqları aparırdım, danışırdıq. Və xoşbəxtlikdən də o idi ki, o Qalperin Zirayloviç mükəmməl türk dilində bilirdi. Biz onunla türk dilində danışırdıq. Və dedi ki, o mümkün olan şey deyil ki, onu qoyub təyyarəyə götürəsiniz. Bu adam artıq ölüb. Mən indi xatırlayıram Məhəmməd Vahid müəllimin dəfnini. Təsəvvür eləyin ki, biz onu mahnı teatrından yəni götürdük, Allah rəhmət eləsin. İğne atsaydın yerə düşməzdi. Yəni bütün Rəşid Beybutov küçəsi tutulmuşdu. Nə qədər insanlar ayaq üstə qalmışdı, salon dolu idi, küçədə, ətrafda gözləyənlər çox idi. Və şübhəsiz ki, bütün bunlar Məhəmməd Vahid müəllimin sənətinə, insanlığına olan bir qiymət idi ki, insanlar onu qiymətləndirib və gəlmişdilər onunla son vida görüşünə. Ömrümün ən çətin anını orada yaşadım. Ən çətin. Ki, atamın ayağının altından tutub kəlmə şəhadətini oxudum. Ya man ben dur, ya man ben dur. İyulun 21-də Nardaran kəndində dünyaya gələn Məhəmməd Bağır Bağırzadə 2005-ci il oktyabrın 30-unda vaxtsız və zamansız dünyasını dəyişdi. Xalq artistimiz son aylarını xəstəliklə vuruşdu. Bəlkə də heç vuruşmaq belə istəmədi. Ömür gün yoldaşını itirəndən sonra həyata marağı sanki sönmüşdü, evinə belə getmək istəmirmiş. Sonsuzluğa doğru can atan sənətkar öz gözəl dünyasından ayrılıb, daha gözəl məkana üst tutdu. Kimlərə qaldı dünya? Dolub boşaldı dünya. Olmadı sirrin açan. Olmadı. Çoxları bu ayrılığı qəbul edə bilmədi. Bu acını dadmaq özü çətin. Kimlərə qaldı dünya? Müqəddəs məkandakı müqəddəs günlərin mübarək, şirin səsli, unudulmaz sənətkar.